görürsünüz. Hamısı prezidente, ambasmana, icra patçısına, hamısını bağlara yazmış. Birinci Qarabağ müharibəsi veteranı 2-ci qrup Əli Zakir Qafarov prezident aparatı qarşısında etiraz aksiyası keçirib. Vətəndaş bildirir ki, o 10 ildir ki kirayə yaşayır, özü və həyat yoldaşı isə işlə təmin edilmir. Övladının ali təhsil alması üçün maddi imkanı olmayan Zakir Qafarov Ağdaş rayon icra hakiminə müraciət edərək ondan kömək istəyib. İddialarına görə kömək edəcəyini bildirən icra başçısı onu 3 ay gözlətdikdən sonra 200 manat pul vəsaiti verib. Bunu şəxsinə qarşı bir növ təhqir olaraq qəbul edən vətəndaş bununla bağlı şikayətini bildirmək üçün prezident aparatının qarşısına gəldiyini deyir. Təfərrüatlar video reportajda. Özünüzü təqdim edin. Mən Ağdaşlarından gəlmişəm. Qafarov Zakir Şakirov, Qarabağ müharibəsi veteraniyam. 2-ci qrubum ümumi 50-lər. Mənim problemim cənab prezidentlə görüşməkdir. 10 ildən artıqdır ki, kirələrdə yaşayıram. Bundan sonra bir evladım var, təhsil alır. Rayonun icra başçısı Tohi İbrahimovun qəbulunda olmaqdan kələm kəsilibdir. Heç bir mənə köməklik göstərilmir. Elə hava gedirsən, süründürürlər bizi. 3 ay bundan qabaq ərzə vermişəm Tohi İbrahimovun üstünə ki, cənab başçı, mən təhsil alıb başlayır, mən heç bir yoldaşım işləmir əlində diplomu, özüm işləmirəm. Evladımı nə ilə göndərəcəm, ev tutmaq lazımdır buna. Təhsillə bunun qiymət pulusu var. Bu hamısı problemdir, bir maddımız yoxdur. 3 aydan sonra məni otararaq, məni aldadaraq getmə prezidentin qəbuluna, getmə Bakıya. 3 aydan sonra dünən mənə zəng eləyiblər ki, sizin hesabınıza pul köçürür. Nə pul gedib baxıram, 200 manat dilənçi pulu veriblər mənə. 200 manat, mənə təhqir eləmək. Mən o pulu götür gəlmədim ki, gedəcəm özlərinə də dedim qurum rəhbərlərinə rayon. Gedəcəm cənab prezidentin qəbuluna bu 200 manatı da qoyacam ora ki, cənab prezident, bu 200 manatdan siz mənə deyin görün, uşağın təhsilatını, ev tutmağını, yeməyini, özümün kirəmin ödənişini, aləmə baxmağımı, bunların hansının birini eləmək olar. Bundan ötəri gəlmişəm prezident aparatının qarşısına, cənab prezidentlə görüşmək istəyirəm. Mən üzümü Ağdaşın önü deputatına da tuturam. Kimdə olan deputat? Sabit Osmanova tuturam ki, Milli Məclisin parlament binasından çıxsın, vətəndaşlarınla seçici deyirdi ki, mən səs verim. Məni dəstəkləyin. Bugün mənim ehtiyacım var deputatıma, prezidentimə ki, bugün mən evladımın axırıncı kursu qalmışım. Mən nə təyən bir valideyn olaraq 5 il Qarabağ uğrunda can qoymuşam. İllərdən qoy sutallarda qalmışam. Mən bugün, mən icra başçısının mavini deyir ki, xanımdır, Aynur xanım. Deyir, siz Elçi bəy devrində müharibədə olmuşsunuz. Gedin köməyi, yardımı Elçi bəydən istəyin. Bir devlət məmurunun veteranına əlindən diləsi sözlüyü bu. Mən indi gəlmişəm bizim prezident aparatında prezidentimizə, Ali Başkanlarımıza, xanımına müraciət edirəm. Mənim səsimə səs versin. Prezident deyir ki, hər bir vətəndaşın prezidenti yəkdir. Mən getməyəcəm buradan. Orada dəmirə özümü bağlayacağım. Getməyəcəm. Prezidentlə aparatdakı olan bir vəzifəli məmurlarla görüşməmiş getməyəcəm. Deputat da çıxsın parlamentdən. 051 nömrəm. Əlaqə sağlasın mənlə. 051-773-95-94. Zəng eləsin. Problemim həll olunmayana qədər mən parlament prezident aparatının qarşısından getməyəcəm. Zakir bəy, baxın. Neçə ildir Ağdaş rayonunda yaşayırsınız? Xeylaqda uzaqdır Bakı şəhərindən. Yəni, bu illər ərzində heç mi sizin səs, bizə səs verən olmadı ki? Bax, axırda gəlincin prezident aparatının qarşısında. Baxın, udavleniyaları görsədim, məktubları görsədim, baxın, görürsünüz, hamısı prezidentə, ambasmana, icra başçısına, hamısını bağlara yazmışam. Da mən nə qədər, mən bir veteran olaraq nə varım da mən? Mən də evladımı oxutmaq istəyirəm da, mən nə istəyirəm ki onlardan? İstəmirəm ki, tihdikləri xarabalardan mənə versin. Devlət pul ayırıb, mən də evdən təmin olurum. Evdən təmin olmalıyam mənə, bir dəyirəm, deyəcəm mənə qədər. Xeyr, mən oraya gitməyəm, bura yox. Mən prezidentin qəbuluna gəlmişəm, qardaşım.
Vətəndaşı nəyə üçün uzaqlaşdırırsınız? Kim kömək görsədir? Kömək görsədən olsaydı? Kömək görsədən olsaydı 10 ildir bax prezidentin müraciət edirəm. Siz vətəndaşı problemini bilirsiniz, bəlkə heç kömək edə bilməyəcəksiniz. Sizin səlahiyyətiniz var vətəndaşın problemini əlir. Çəkin, məni çəkin. Mən prezident, cənab prezident qəbulundan gəlmişəm. Mən problemim həll olmayana qədər bu aparatın qarşısında uğraşmışam. Gəl, gəl, axtaqa, gəl, kömək göstəcəksiniz. Orada, gəl, zəhmət olmasa. Qəbul apara bilərsiniz vətəndaşın. Mən köməkliyə edə bilməsəm, mən getməyəcəm evimə. Mənim 15 gündən sonra təhsil başlayır. Uşağıma bir maaşım yox ki. Allah kömək olsun. Ev tutam, pul göndərəm ki, uşağım olsun. Gəlin. Mən ora getmək lazımdır. Orayı oradan gəlmişəm. Qəbul oradadır ki, niyə hara aparsın vətəndaşı? Ora getmək lazımdır. Oradan gəlmişəm. Salam əleyküm. Əleyküm. Buyurun, zəhmət olmasa gəlin. Köməyi götürün. Nə məsələdir? Ağdaş rayonundan gəlmişəm. Gəlin bəli, zəhmət olmasa. Gəlin. Vətəndaş qəbula getməkdir. Hara aparsın? Ora gedin də. Buradan da arxasına gedin. Ora niyə gedirəm? Arxadan buradır. Arxasına gəlin zəhmət. Yox, mən ora getməliyəm. Ora yox. Bildim də, ordan buradır. Gəlin zəhmət. Ordan buradır. Arxasına gəlin. Buradan yox da buradan bağlıdır. Ora bağlıdır. Vətəndaş, mən 10 ildir. Mən 10 ildir. 10 ildir qalmışam çöllərdə. Bildim də, buradan bağlıdır. Mən səsimi prezidentə çatdırmaq lazımdır. Nə danışırsınız siz? Mən 10 axı yol pul tapmışam bura. 50 yaşında kişi kirədə qalmışam mən ailəmlə. Kimisə yol köməkliyi göstərir. Göstər köməyi göstərsə yaxınlaşsın deməsin. Sən köməkliyi göstərməsən sən olmaz. Bu qayım mən. Gəl, gəl, gəl. Bunlar sizə də burada. Bildik də, bildik. Bəli. Nətəyanın bir də hökumət olub gələ bilmir. Bu bir də qanun olub. İcra baxışı rayonda talihlər məmura gedirlər qalmış. 2 yerlərdə. Mən saçmadan 50 yaşım var, mən kimi yaşımdan alalım. 5 il müharibədə can qoymuşam mən. Səncədə qalmaqdan ziyarlarım yox, ürəyim yox, ürəyim yox. Zəhmət olmadı. Mən ona gedirəm. Orada olmaz, oradan bağlı. Mən rayondan gəlmişəm ki, çıxsınlar biri mənə qəbul edəsin. Əgər mənə aparmasam, aparacaq. Ümidimiz görək bu serjantlar aparır ki, orada qəbul eləyəcək. Olmasa qəbul, səhər cənab burada. Bax, burada yatacaq, pulum yoxdur. Canım atım, pulum yoxdur. Burada yatacaq, sizə müraciət eləyəcəm. Səhər gənə gəlin, çəkin. Siz artıq evinizə qayıtmaq olurdu. Emmə qayıtmaq pulu nə olmaq tapacağım. Bax, paltarımı da götürmüşəm, şişək. Gəlin köməyini göstərdim. Gəlin, bax, burada yatacaq. Hər hənin əlində bir kart rayonda qarın. Biz ailəli, yoldaşım deyir, iş ver, yoxdur. Özüm iş ver, yox. Ara gedək, kimə deyək? Nə oldu, bunların özlərində iş var. Part halində 250 manat, 240 manat. Bizə də versinlər, evladımızı oxudaq. Mən can qoymuşam vətən uğrunda, torpaq uğrunda, devlət uğrunda. Talibiyyilər, talibiyyisinlər bunlarla gəlsin. Amma mənim də ailəm gün yaşamalıdır, uşağım oxumalıdır. Belə hadisə olur. Hamısının hər şeyi var, amma bizə çatanda yoxdur. Dilənçi pulu 100 manat, 200 manat. Biz öyrətdilər, veteranları əlilləri. Mən 10 ildir kirələrdə qalmışam. Da mebilimdə qalmayıb, orda qapıdan o qapıya, bu qapı aləm xəstə düşür, özüm xəstə düşür. Hər halda Ağdaş icraatını falan tanıyır da, siz dövçü olmuşuz, veteranı. Bəli, hamı tanıyır məni, hamı. Yətəm deyək, qınışqalarım, devlət verən qınışqalarım. Heç yox, 7000 kreditin altından əmin mi? Evladım üçün kredi götürürəm, ödəniş edirəm. Kredi götürürəm, ödəniş edirəm. Belə hazır, bəs devlət haradadır? Haradadır bu devlət? Məhsulları gördüyüz daha. Yalandan məcavat verirlər, prezident bu. Prezident. Ha, prezidentə çatdığında görə bəlkə icra batısına deyirəm ki, qəbulda. Tovhi İbrahimov, siz prezidentə deyin. Prezident deyir ki... Gəl, gəl, gəl. Prezident deyir ki, güyü çatmayan məsələləri bizə çatdırın, biz həll edirik.
çatırında da ki mənim Mehriban xanım prezident bəli icra başçısının özünə hamısına demişəm. Kurator da olubdur orada. Bu kurator olub hətta kurator Arif müəllim. Prezident aparatının kurator. Belə haqqısav olar, belə şey olar. Mən ailəm pingvindadır, mən də ailəm insandır, mən uşağım uşaqdır. Mən də evladımı oxumaq istəyirəm. İndi vətəndaş qəbul edilmir. Belə haqqısav olar. Qəbul eləməsələr səhər buradayım. Konturmazdır, bitir bunu. Amma səhər buradayım. Olunmasa. Gəlin, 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 gəlin.